Bin sessiz bir damzık gezikti mi? Gör ne kadar döşedim he buna he. Yok ya tekele bu güllerle oynamak olmur ya. Dayanmışsın bak. Hiçine dayanmadım. Atlandım da ben ne varım. En yakışıklı şu kamp bravo de. Böyle sakit yer değil. Seli gel benim. Bootcamp'e girin lan yiyorsa. Yiyorsa bootcamp hadi. Yiyorsa bootcamp. Sana bir dakika bootcamp'a gelirim. Problem ne oldu? Hoş gördük herkesi, hoş gördük Orhan Games'in sadık izleyicileri ve değerli dostlar. Bugünləri yine bir PUBG videosu ile karşınızdayım. Bugünləri Shenhong xəritəsində görək necə bir oyun bizi gözləyir. Sizlerden möhtəşəm dəstək gözləyirəm. Son zamanlar kanalımızda çox yaxşı dəstək olduğunuza görə, artıq like'ları artırdığınıza görə irəliləyiş var. Hətta bir videomuz demək olar ki trendin qırağından döndü və çox yaxşı dəstək oldunuz o videoya və bu videoda sizlərdən möhtəşəm dəstək gözləyirəm. Niyə də bizim trendimizdə bizim youtuberlərimiz olmasın, ən azından bizim videolarımız olsun və bizim də youtubumuz inkişaf etsin. Sizlərdən sadəcə like və gözəl komment. Kommentdə sadəcə öz fikrini bildirə bilərsən və like edərək də bizim əziyyətimizə hörmət bildirə bilərsən. Keçəyin oyunumuza görək, Shenhong'da bizi necə bir həyəcan gözləyir. Belə yerlərdə ən azından sakitliyi olur, heç kim heç kimə dəymir, burada mehribancılıqdır. Amma gördüyünüz kimi loot da yoxdur. Əladır. Sakitlik yaxşıdır amma bu qədər sakitlik deməmişdim də, yəni biraz ol adam olaydı çıxmasa. Sakitliyi dememiştim aslında. Ya buralar biraz sakitliyi hiç bilmek olmur. Sakitliyi yoksa dert var burada. Vura bilmedi mi? Şoppana. Bəli dostlar, tələsməyəcəyik və yavaş-yavaş yəni enerji basacağıq. Biraz yaxşı silah taxmaq lazımdır. Adam. Səni. Uzaq var mı səndə? Görürəm bir yağdan. Yaxşı oynayırsan sən. Və bu arada dostlar, Karla oynamağı artıq öyrənmişəm. Yəni biraz oyunumda cəddiyim var. Atsa da olsa cəddiyim artıq var. Yəni yenə də özümü yaxşı oyunçu saymıram. Yenə də amma qabaqkına baxanda biraz buna şükür. Bir dənə maşın tapıb yavaş-yavaş buralardan sürüşmək lazımdır. Asfalt qırağa gedirik. Rədd ol da, bu botlar da ki əl çəkmir bizdən. Çox qəşəng. Tələsməyə dostlar, yavaş-yavaş dalaq. Deməli bir sağ tərəfə gedirik. Hə, alan içindəyik dostlar, heç bir problem yoxdur. Yavaş-yavaş Runisə tərəf gedəcəm və oradan da bot kampa tərəf. Burada yolun qırağında həmişə maşın olurdu. Yəqin götürüblər dostlar buradan maşını. Buralarda həmişə maşın olurdu. Açıq burada həmişə yolun qırağına gedəndə burada girişdə olurdu bir dənəsi. Yəni nə oldusa bir dənə maşın vermir. Biraz belə gedək ki bu şeyə düşməyək. Rezonaya düşməyək. Şansımız onsuz da yoxdur. Bəli dostlar, 33 nəfər qalıb, elə ki maşınsız bax getmək budur da. Vaxt itkisidir dostlar maşınsız getmək və qoyaq belinəyə. Uf,
19 nəfər qaldı. Maşın tapmamışam. Bu nədir? Dropumuz drop var burada dostlar. Yəqin ki yeyiblər sözsüz ki bunu. Yeməyə də bilərlər dostlar. Bu nədir ya? Bu dropu kim yeməyib burada qoyub? Dropu kim yeyib? O 8 qız. 4-ü tulla, 3-ü tulla, bunu tulla, bunu tulla və nəyə götür? Hər şey götürmüşəm, su. Bir az da bunun gülləsindən, bəs eləyər məndə o güllə. Bu nədir ya? Drop əməlli baş, dedi ki, gəl sənə verim. Maşın vermədi, vermədi, amma bir dənə gözəl drop verdi. Onsuz da ola bilər ki, alan elə bilinmir hara verəcək. Və çox az kilimiz var, dostlar. Gəzintidəyik. Özümüz üçün istirahət eləyirik, dostlar. Qəşən, geyimimiz də superdir, bizi heç kim görə bilməyəcək. Və win almaq üçün tam qazla davam. Gəmi var burada. Gəmi ilə mən hara gedə bilərəm ki? Quruda gedmir axı bu. Mən bəxtim yoxdur, konkret. Bəxtsiz adamam da məndə. Ola. Hilə. Bu hilədir. Açıq aşkar hilədir ya. Bax, hiləni belə öldürürlər. Göyə atlamaqla deyil, elə oynamaqla deyil. Bax, adamı belə mələdirlər, bax. Hiləçi. Bax, adam belə vururlar, bax. Qovuzunun qabağında dayanmaq istəyir bu cocuq adam. Bir hiləni yola saldıq, bir hiləni yola saldıq. Bax, belə zulüm çəkə-çəkə bəlkə nəsə bir şey əldə etdik. İnanmıram ona da heç nəsə əldə edək. Hilələr mənə əməlli başda bezdirib. Yəni, pozisyon almaq lazımdır, təpəyə çıxım. Bələş kil gəldi, bələş. Bələş kil gəldi, ya, bələş. Hüsanı bura dalına xəbəri yoxdur, Allah saxlamış. Dəqiqləşdirdim, gördüm, yəni bu şeylə abimət də, yəni bu nəyini edəcək ki, qaçamayacaq ki. Bunun dalındadır, pısıram onu dostlar, başqa çarə yoxdur. Buradan başovu bir dənə çıxart. Çıxart başovu. Başovu yiyim sən. Çıxart. Baxaq, dalazada. Çöldə qalmışsan, heç sudan keçməyəsən. Çıx görüm. Çıx. AVM ilə, bax, bunu AVM neymiş ə? Bu neymiş ə? AVM ilə, bax, ona görə dostlar mənə burada qınıyırlar da. AVM bir dənə vurur ki ə, bu nədir ə? Huuu, ləzzət elədi ya öldürmək, məqiqətən də. AVM ilə öldürmək tamam ləzzətdir ya, konkret. AVM ilə mən bəyənməmişəm, bu nədir? Yerə atan, yerə atırdım AVM ilə. Ola, minə bunun uşağı olar ə, dostlar. Mən hara gedirəm? Başımı itirdim, alıb abimi ilə vurandan sonra. O zaman 4 nəfər qalıb və burada win gəlməlidir. Başqa çarə yoxdur. Və gözləyək dostlar və ya bir az ortalara gedək dostlar. Çünki bu alan bir də görsən ki, artıq başı gedir, bir az taramalını qoyaq. Bu yerin şeyin olmamağı, susturucu, hər iki silahda susturucunun olması sadəcə möhtəşəmdir dostlar. Sadəcə möhtəşəmdir və görək haradan gələcəklər, nə qaracaqlar, gözləyirik elə. Və buna otdan seçilmir, bunu necə vırsınlar? Yəni, mən konkret AVM susturucu, geyim gizlənir, bilinmir və spreyim də susturucu. Yəni, konkret bu adam gizli şeydir, kəşfiyyatdır da bu. Kəşfiyyatçıyam da mən konkret. Qatdım, qarışdırdım, bildirik. Kəşfiyyatçı nəyə deyirlər dostlar, onu elə dəyə bilmirəm. Amma yaxşı şeyə oxşayır. Bəli, 3 nəfər qaldı. Bu tərəflərdən nəsə aktivlik ola bilərmi? Gözləyirəm. Ümid varam ki, bir dənə hilə çıxmaz qabağıma və məni xosunbay eləməz. Nə olar, nə olar, bu oyunu win alım. Oyun xahiş eləyirəm səndən. Rica edirəm oyun. Tələsməyəcəyik dostlar. Sadəcə alanın yığılmasını gözləyəcəyik. Ola.
mənim, mənim bəxtimə bax ya. Bu mən necə verirəm mənə? Mən necə verirəm bu oyunu mənə? Ola şanslı da bu adam. Özü yerimi də bilir, əli ilə elə bir qoyub yerimi. Elə bir şimpanzo yerimi bilir. Buna baxın, hamının yerini biləcək. Bir adamın yerini biləcək bu dostlar. Bu hamı pusurda burada konkret. Əməlli başda adam da şansı gətirdi. Oyunçu deyiləm də mən. Mən oyunçu deyiləm dostlar. Bəli dostlar, möhtəşəm bir oyun oldu, amma çox təəssüflər olsun ki, bu dəfə win ala bilmədim. Amma sizlərə söz verirəm ki, gələn dəfə sizlərə möhtəşəm bir win gələcək. Bu günləri biraz tələsik çəkdim videonu, çünki çatdıra bilmirdim bəzi işlərimlə əlaqəli. Ona görə win almaq üçün gərək dalbadal oynayasan ki, win alasan, çünki hilələr bəzən çox qəşəng oyun oynayırsan və çox gözəl bir oyun alınır, amma gəlirsən bir dənə hilə öldür, amma bu hilə deyil dostlar. Yəni bu sadəcə şansı gətirdi. Düzgün qərar almadım və bomba atdım və bomba atandan sonra o da bomba mənə atdı. Düz gəldim bomba üstünə çıxdım və belə üzücü bir oyuna rast gəldi, amma maraqlı, əyləncəli və AVM ilə vurduğum headshot-a da ki söz ola bilməz. Möhtəşəm idi bəncə. Bəli, özünüzdən müğayət olun dostlar, gələn videolarda görüşərik. Daha çox video istəyirsinizsə, videoyu bəyənməyi unutmayın. Sağ olun dostlar.